Hacı Nuran Hüseynov Şuşada qəzaya düşüb. Olay yazır ki, aparıcı bu barədə səhər mərkəzi verilişində danışıb. O, qorxduğunu və stres keçirdiyini bildirib. Özümü pis hiss edirəm. Bazar günü Şuşada böyük bir tədbir var idi. Yollar təzə qurulub. Gözəldir. Sadəcə yolun ortasında yararsız vəziyyətdə beton maşını dayanmışdı. Üstümüzə bir başqa avtomobil gəlirdi. Çox ağır qəza keçirdik. Maşınlarımız əzildi. Polislər yardım etdi. Qorxmuşam və stres keçirmişəm. Uşaqlar biraz əziliblər.